Ermənistanlar nə üçün zəif düşdü? Nə üçün bizdən çox da kiçik olan bir respublika gəldi bizim ərazimizi tutdu. Torpaqlarımızın 20%-ni işğal etdi. 1 milyondan artıq bizim vətəndaşlarımızı didərgin saldı. Bunların haqqında hər birimiz düşünməliyik. Hər bir vətəndaş, hər bir şəxs, hər bir vətənini, millətini, torpağını sevən insan düşünməlidir. Və bunu hər kəs özünün şərəfli, müqəddəs vəzifəsi kimi qəbul etməlidir ki, biz ordunu yaratmalıyıq, ordunu qurmalıyıq, güclü bizim ordumuz olmalıdır. Əgər bizim o konflikt başlanandan oradan da ordumuz olsaydı, gücümüz olsaydı, Respublikanın möhkəm imkanları olsaydı, bizim Azərbaycanlıların, hər bir Azərbaycan, gənci Azərbaycan oğlu ermənilər mənç məskin heç məskin deyil. Ondan da qorxuq deyil, darıqdır bir adı göstəribdir. Ancaq bunları təşkil etmək, bunları örgətmək, bunları bizim bu gəncləri bu hərbi vətənbərlərinin hissinə qatmaq və hərbi peşəyə cəlb etmək, ordunu qurmaq bu neçə illər vaxt verir. İndi əgər bu vəziyyətdən də biz davam etsək, siz bilin ki, bizim də müstəqilliyimiz olacaq, nə Azərbaycan olacaq, heç bir şey olmaz. Çünki bizim əhatəmiz çox mürəkkəbdir, siz bunu bilirsiniz. Və dünyada gedən proseslər, o cümlədən keçmiş Sovetlər İttifaqının ərazisində gedən proseslər, bir ilin, iki ilin prosesləridir, bunlar davam edəcək. Ona görə də ordunun yaranması, ordunun qurulması, ordunun həqiqi ordu olması, qüdrətli ordu olması, bizim torpaqlarımızın müdafiəsində etibarlı dura bilən ordu olması bizim müqəddəs borcumuzdur. Ola bilər bizim şörəyimiz də olmasın, ola bilər bizim yeməyimiz də olmasın, ola bilər ac qalaq, ola bilər bizim paltarımız da olmasın, amma gərək bizim ordumuz olsun. Qarı Bülbül Musiqi Festivalının Azərbaycan musiqisində multikulturalizm adlı ilk konserti başa çatdı. Çox sağ olun. Vətənə layiqmiş, hamımız vətənə layiqmiş.